Ulu Öndər Heydər Əliyevin doğum günü Salyanda silsilə tədbirlərlə qeyd olunub. İlk olaraq Heydər Əliyev mərkəzində milli liderin həyat və siyasi fəaliyyətini əks etdirən fotolara baxış olub. Mərkəzdə məktəblərin güllərdən hazırladığı əl işləri də sərgilənib. Zərifə Əliyev adına göz xəstəlikləri institutunun həkimləri isə rayonda humanitar aksiya keçiriblər. 200 nəfər müayinə olub, müraciət edənlərdən 20-sinin gözündə əməliyyat aparılıb.